Deməli, müəllimlər, parta məsələlərində çətin olan məsələnin izahını verirəm. Deməli, deyir ki, 2-2 otursalar, deməli, belə çıxır ki, bir stolda 2 nəfər oturur. Düzdür. Məsələn, deyək ki, 2-2 otuzurursansa, 10 stol varsa, deyirəm, nə qədər qolağın gəlib. Deyirsən ki, valla 2-2 otuzurmuşdum, 10 stol idi. Hamısı da dolu idi. Belə çıxmışdı ki, 20 adamın gəlib də, düzdür. İndi sən də 2-2 otuzurmuşsa, ancaq stolun sayı məlum deyil. Ona görə də adamın sayı, stolun sayı x-sı, adamın sayı isə 2x qədərdir. Çünki bunda da oturublar, bunda da, düzdür, 2x qədərdir. Deyir, bu zaman 6 şagirdi məxsusə qalar. Nə edəcəm? Üstünün gələcəm 6-nı. Deyir, 3-3 otuzuram. Bu səfər 3-3 otuzuram. Əx üstündə, onu deyim ki, əx üstündə qalanda, yəni bu qədər. Deyirsən ki, 2-2 otuzurmuşdum, hələ stolum çatmamışdı, 6 nəfər də əx üstündə qalmışdı. Ona görə adam sayı 2x plus 6 eləyir. Burada da indi 3-3 otuzuram. 3-3 otuzuram. Bu zaman deyir, 3 dənə bu sıradan boş qalır. Aha, 3 dənə bu sıradan boş qalır. Həmişə yadınızda saxlayın. 3-3 otuzuranda, bu necə 2-2 otuzurmayıb 2x yazmadıq. 3-3 otuzuranda da 3x yazırıq. 3x. Aha, 3-3 otuzuram deyir, 3 sıra boş qalır. Yəni, burada adam oturmayıb. Bir sırada da bir nəfər oturub. Bax, bir sırada da bir nəfər oturub. Bax, burada oturub bir nəfər. Mən o bir nəfəri durğuzsam ayağa. Gəldi bura, düzdür, həmin bir nəfər. Bu zaman nə olacaq? Bu zaman belə çıxacaq ki, 1, 2, 3, 4 dənə sıra boş qalır da, düzdür. 4 dənə sıra, hərəsində 3-3 stol var da, düzdür. Belə çıxır nə qədər? 12 nəfərin yeri boş qalır. Axı, fikir versəz, bizim orada bir nəfərimiz də var idi, düzdür. Axı, bir nəfəri durğuzmuşdur mə? Olacaq nə? Plus 1. Tənliyimiz belə olacaq, düzdür. Bu tənliyi həll eləmək üçün nə edirik? Bax, fikir versəm, burada 2 qız, burada 3 qız. Axı, mən buradan 3 qız atsam, bura mənfi olacaq, düzdür. Çünki yadınıza saxlayın, bərabərliyin sağından soluna, solundan sağına gedərkən mütləq şəkildə işarə dəyişir. Müsbətdirsə mənfi olur, mənfidirsə müsbət olur. Ona görə mən bunu burada saxlayıram, elə. Bax, 3 qız. Bax, bu 2x var, ha? Burada qarşısında heç bir işarə yoxdur da, düzdür. Heç bir işarə yoxdursa, deməli, o müsbət deməkdir. Nə edirəm? Atıram bu üzə. Olacaq nə? 2x. Deməli, nə edirəm? Məhsulları bir tərəfə yıxdım. İndi 12, mənfi 12, müsbət 1. Əgər biri mənfi, biri müsbətdirsə, ədədlər çıxılır, böyün işarəsi yazılır. Burada da mənfi 12, 1. Çıxıram ilir mənfi 1, mənfi 11, düzdür. Aha, burada mənfi 11 alındı da, düzdür. Mən indi bu zatanda nə olacaq? Müsbət 11 olacaq da, işarə dəyişəcək. Olacaq nə? 6 olduğu kimi yerində qalır, sügələ 11. Buradan da 3x-dən 2x-dən çıxanda x-ı qalır. O da bərabər olacaq nəyə? 17-yə. Sən tapdın ki, məclisdə 17 dənə stol var. Səndən adamın sayını soruşsa, gətirib yerinə qoysun. Stolun sayını soruşsa 17-dir. Adamın sayını soruşsa olacaq nə? 2 vura. 17 plus 6. 2, 17, 34. Sizinə də 6 gələndə o deyəcək nə? 40. Sonra nərdivan məsələlərindən baxaq. Deyir ki, oğlanlar piləkənləri 3-3 çıxıb. İndi belə deyim də, 60 pilləli piləkən olsaydı, 3-3 çıxsaydım, neçə addım atacaqdım? Deyirsən ki, 3-3 çıxırsansa, 60-ı bölsən 3-ə tapırsan ki, 20 addım atmışsan da, düzdür. İndi burada, deyir ki, piləkənlərin, pillələrin sayı məlum deyil. Olur nə, pillələrin sayı x, düzdür. Deyir, bunu 3-3 çıxdım. Neyəcəm? 3-ə böləcəm. Necə ki, burada bölmədim? Burada da həmçinin. Deyir, 4-4 düşdüm. Neyəcəm? 4-4 düşəcəm. Deyir, bu zaman cəmi deyənə neyini toplayırıq? Bərabər eləyirik nəyə? 35-ə. Yadınıza saxlayın, cəmi deyənə toplayırıq. Ancaq az deyəndə çıxırıq. Sonra, burada da hesablanması. 4-ü 3-ə vırırıq. Belə olanda belə eləyin, ən asandısı. 4-ü 3-ə vırırıq, 12. Yuxarını isə toplayırıq. Yəni, bunu necə toplayırıq? 4-lə 3-ü toplayırıq. Yəni, burada 4x olur.
Bura 3x olur. Bax belə. Olacaq nə? 7x bərabərdir 35-ə. Buradan da x-i tapanda 7x bərabərdir 35 vurur 12. Elə hal-hazırda 35-nə 7-ni 35-i yeni 7-yə böləm, qalır burada 5-i. 5-i 12-yə vuranda o deyir 60. Deməli 60 dənə pilləmiz var imiş. Sonra orada belə bir məsələ var. Deyir ki, bir nərdivana 3-3 çıxıb. Aha, həmin dəqiqə 3-3 çıxıb deyirsə belə yazırıq. 5-5 düşüb, həmin dəqiqə x bölə 5 yazırıq. Deyir ki, x nə deyir? Nərdivandan çıxıb 5-5 düşən bir uşaq enərkən 24 addım az atmış. Az deyəndə nə edirəm? Həmin dəqiqə çıxıram. Bərabər nəyə? 24-ə. Bu dəqiqə nə edəcəm? Burada da 5-i 3-ə vururam. 15. 5-dən bu bura yazı yadınıza saxlayın. Bu bura. Bir yaxda fikir verirsə elə yazsam. Aha. Olacaq nə? 2 kız bərabər də 24-ə. Buradan da elə 2x bərabərdir. Bu həmişə bura vurur. Yadınıza saxlayın. 15 vuraq 24. Bu 24-ü 2-yə böləm. Düzdür, burada qalır 12. X-i nəyə bərabər olacaq? 15-i 12-yə vurasız. O da eləyəcək. 160 eləməlidir, səhv eləmirəmsə. 160 eləyir. 15-i ona vururam. 150, 180. Cavab eləyir, 180. Deyir ki, bax, orada məsələ 136-da. Deyir ki, hündürlüyü 19 metr olan. Bir dəqiqə, hə. Hündürlüyü 19 metr olan, 19 metr olan bir ağac üzərində kərtənkələ 3 dəqiqəyə 4 metr yuxarı qalxır. 3 dəqiqəyə nə qədər qalxır? 4 metr, düzdür. Aha, deyir, 1 dəqiqəyə isə 1 metr aşağı, dəqiqənin altından 1 metr aşağı düşür. Deməli, 3 dəqiqəyə 4 metr qalxır, 1 dəqiqəyə 1 metr. Deməli, fikir versəz neçə dəqiqə vaxt sərf eləyir? 4 dəqiqə, düzdür. Aha, 4 dəqiqə sərf eləyirsə, 4 metr qalxır, 1 metr aşağı düşürsə, belə çıxır ki, bu nə qədər? Yəni, 4 dəqiqə nə qədər yuxarı qalxır? 3 metr yuxarı qalxır da. Çünki 4 metri qalxır, 1 metrim sürüşdüm. Belə çıxdı ki, 4 dəqiqə 3 metr qalxdım da, düzdür. İndi nə edirik? Biz birinci, o ən axı, bu quyudur, düzdür, quyudur. Bu quyunun içində də, düzdür. Bunu ən axırıncı gün bu quyudan çıxacaq, day sürüşə bilməyəcək də, düzdür. Day çıxdı düzəngahlığa, niyə sürüşsün ki, düzdür. Onun üçün də ən axırıncı günü çıxırıq. Yəni, 19-dan çıxıram 3 metrəni. Qaldı nə qədər? 16 metrə, düzdür. Onda fikir verək ki, o 3 metrəni 4 dəqiqəyə yerinə yetirib. Bu, yadımıza saxlayaq. Yerdə qalım 16 metrə, düzdür. Aha, görək 16 metrəni neçə dəqiqəyə çıxacaq? Yazırıq, 4 dəqiqəyə 3 metrə çıxırsa, 16, yox, bura x-i 16 metrə. Düzdür, tənasübünə həll edirik. 4 dəqiqə 3 metrə çıxırsa, görürsən 16 dəqiqə, neçə dəqiqəyə 16 metrəni çıxar. Bunun üçün də nə edirik? Kənar həllərin hasili orta həllərin hasilinə bərabərdir. Olacaq nə? Nəyisə səhv elədik? 4 metr kərtənkələ neçə dəqiqə ağacın zirvəsinə çatar? Bir dəqiqə. 4 dəqiqə 19 metr olan bir ağacdır. 19 idi, bəli. 4 dəqiqə 3 metrə qalxırsa bu 16 metr. Məncə qalıqlanacaq. Bir dəqiqə x bərabərdir 4 vuraq 16 bölək 3. Yox, nəyisə səhv elədi. Bir dəqiqə bir də oxuyum. Gecə saat 2-də hündürlüyü 19 metr olan bir ağac üzərində kərtənkələ 3 dəqiqə 4 metr yuxarı qalxır, 1 dəqiqə 1 metr aşağı inir. Düzdür? Aha. Hə, biz nəyə səhv eləmişik? Biz burada 3 metrə çıxmışıq. Niyə 3 metrə? Axı, deyirəm, axı, sürüşməyəcək. Bax, izahda deyirəm ki, buranı çıxacaq.
ancaq da sürüşməyəcək. Ona görə də bu 3 dəqiqə 4 metrəni qalxacaq da, o 1 metrəni sürüşə bilməyəcək. Bax, ağacdır, düzdür, ağacı çıxmaq istəyirəm. Çıxır, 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 sürüşür, çıxır, sürüşür. Ən axırıncı gün o 4 metrəni çıxacaq, da sürüşə bilməyəcək. Ücret düzəngahlıqda olacaq, düzdür. Burada 19 çıxaq 4 olacaqdır. Çünki day sürüşə bilmir axı. Əgər burada olsaydı, hə sürüşəcəkdir. Ücret day buradadır, sürüşə bilmir. 19-dan 4-ün çıxana qalacaq nə? 15-i. Aha. İndi fikir versəz, 4 dəqiqəyə 3 metr qalxırsa, bayaq tapdığımız kimi, X dəqiqəyə 15 metr olacaq. 15 metr olacaq. Buradan da X nəyə bərabər olacaq? Deməli, X bərabərdir. 4-ü vuracaq 15-ə. Beləcə 3-ə. Aha. Bu da eləcə nə qədər? 20. Düzdür? Aha, 20. Canımız 20 eləcək. Xeyr. Çünki ən axırıncı günü hesablamadıq axı. Ən axırıncı gün 4 metrə qalxmışdı ha. Onu neçə dəqiqəyə qalxmışdı? 3 dəqiqəyə qalxmışdı da. Düzdür? 20 üstünə 3 gəldi. Bu da eləyir. 23. Çünki burada demir ki 15 metrəni. Burada soruşur ki 19 metrəni. Sonra orada 137-ci məsələ var. Deyir ki, qarışqa bir ağac üzərində hər gün 7 metrə yuxarı, 3 metrə aşağı inir. Deməli, hər gün bu 7 metrə bir dənə ağacdır. 7 metrə yuxarı inir, 3 metrə aşağı inir. Aha, belə çıxır ki, günə nə qədər çıxır? Günə 4 metrə çıxır da, düzdür. Deyir ki, 10 günə çıxıb qutarıb. Yəni, bu ağacı 10 günə çıxıb qutarıb. Deyir, ağacı neçə metr idi? Ağaca soruşursa, biz nə etməliyik? Deməli, bir axı dediyim kimi, ən axırıncı gün bu qarışqa, bu 7 metrəni çıxacaq, da sürüşə bilməyəcək ki, düzdür. Bax, ən axırıncı gün qarışqa çıxacaq bura, bax, ücə burada olacaq, da sürüşmək yeri olmayacaq ki, düzdür. Ona görə 10 gündən bir günü çıxırıq. Yəni, belə çıxır ki, 9 günü qalır da, düzdür. Aha, 9 günü. O bir günə nə qədər yazacaq? Bir günə yazacaq 7 metrə. Çünki day çıxacaq, sürüşə bilməyəcək axı, düzdür. Qalan 9 günü bu 7 metrə çıxır, 3 metrə sürüşür. Belə çıxır ki, günə, bir günə 4 metrə sürüşür, çıxır. Bir günə 4 metrə çıxırsa, bəs 9 günə nə qədər çıxacaq? Nə edəcək? 9-u x. Buradan da x-imiz nəyə bərabər olacaq? 4-ü vururuq 9-a. Bu da eləyir 36. Cavab 36 metr olur. Xeyr. Çünki ən axırıncı gün dedi neçə metrə çıxır? 7 metrə çıxır, day sürüşmür də. 36-ın üstünə 7 gəlir. Cavab eləyir nə? 43 metrə. Birinin izahını verim. Ola bilər ki, siz dediniz də, yəni YouTube-da səs gəlirdi, video görüntü yox idi. Onun üçün deyirəm, deyir ki, qarışqa dırmaşarkən bir günə 7 cm yuxarı, 2 cm aşağı. Deməli, qarışqa dırmanır, bir günə 7 cm yuxarı dırmaşır, 2 cm isə aşağı dırmaşır. Belə çıxır ki, günə 5 metrə qalxır da, düzdür. Birinci baxaq görə qarışqa hansı hündürlüyü qalxır? Deməli, 52 cm ağacdır. Deməli, bu tip məsələlər veriləndə nə edirik? Mənə ağaca hündürlüyü verilib. Enişi, çıxışı verilib. Düzdür. Həmin dəqiq enişi nə qədər enir? 2 cm. Düzdür. Neçəyə? 52-yə. Nə edəcəm? 52-nə? Çıxacam o 2-ni. Yerə qalacaq nə? 50. Bu 50-ni günə 7 metrə qalxır. 2 metrə düşür. Düzdür. Belə çıxır ki, günə nə qədər çıxır? 5 metrə çıxır da, düzdür. Nə edəcəm? 50 metrəni böləcəm 5 metrə ki, görəm neçə günə çıxacaq. 50-ni də böləm 5-ə, tapıram ki, 10 günə. Bax, fikir veririz, belə izahda, yəni bir gün məsələsi olmur. Sadəcə olaraq enişi çıxırıq, yəni aşağı düşdüyünü çıxırıq və aralarında fərqi tapıb qalana bölürük. Sonra addım məsələlərində deyir ki, bir uşaq 6 addım irəli gedir. 6 addım. Hamısının izahını vermirəm müəllimlər. Çünki birinin izahını verirəm, ona uyğun olanlar siz yazasınız. Deyir, 6 addım irəli gedir, 3 addım geri.
3 addım geri. Aha, geri. Bu irəlidir. İrəli. Bu geri. Aha. Deyir, cəmi 76 addım atıb. Deməli, həm 6 addım irəli, həm 3 addım geri atmaqla 76 addım atıb. Düzdür. İndi baxaq görək ki, bu ikisini 76-nın içində neçə dəfə təkrarlayıb. Neyəcəm? 6-nın üstünə 3 gələcəm. Eləcə nə? 9, düzdür. Deyirəm, 76-nın içində o 9-u neçə dəfə təkrarlayıb. 76 bölü 9-u görək neçə dəfə təkrarlayıb. Düşür 8, qalır 4. Düzdür. Aha. İndi əgər məndən irəli addımlarının sayını soruşursa, irəli addımların sayı nədir? 6-dır. 6-nı 8 dəfə təkrar elədiyinə görə 6-nı vururam 8-ə. Eləyir nə? 48. Əgər qalan qalığımız, bax diqqətlə qulağını asın. Əgər qalan qalıq irəli addımlarının sayı qədər və ya ondan aşağıdırsa, həmin o sayı üzərinə əlavə eləyirik. Yox, məsələn, qalıq 7 olsaydı, məsələn. Onda sən onun 6-sını götürəcəydin. O bir dənə geriyə sayılacaqdı. Yenə deyirəm. Əgər qalıq verilən irəli addımların sayı qədər, həmçinin sayından az olarsa, elə prama üstünə gəlirəm. Yox, qalan qalıq əgər irəli addımların sayından çox olarsa, irəli addımların sayı qədər götürürəm. Qalan nəyə düşür? Geri addımlara. Deməli, əgər qalıq 7 qalsaydı, 6-sını götürəcəydim, 1-i geriyə verəcəydim. Deməli, qalığım 4-dür. 6-dan kiçik olduğuna görə nə edəcəm? Üstünə elə o 4-ü gələcəm. Çünki onlar irəli addımların sayıdır. Bu da eləyəcək 52. Bu irəli. İrəli. İndi geri addımların sayını tapaq. Geri addımların sayını tapmaq üçün nə edirik? Neçə addım geri gedib? 3 addım. Bunu neçə dəfə təkrarlayıb? 8 dəfə. Nə edəcəm? 8-i vuracam 3-ə. Eləyəcək 24. Qalığım nədir? 4. Buradan qalıqdan götürə bilərəm? Yox. Çünki qalıq elə irəlinin addımlarının sayıdır. Hələ 6-dan keçsidir. Bəli, mən gerini götürə bilərdim. Ona görə 24 addım geri atıb. İndi biri də var durduğu yerdən. Durduğu yerdən söhbəti nədir? Deməli, 6 addım irəli, 3 addım geri. Cəmi atdı 9 addım. Düzdür. Aha, dedi ki, bu 76-nın içində neçə dəfə 9-u təkrarlayıb? Tapdıq 8, qalıb 4. Düzdür. Bu durduğu addım nədir? Məsələn, Zərim müəllim durub burada. Düzdür. 6 addım irəli getdi. 1, 2, 3, 4, 5, 6. Sonra 3 addım geri. 1, 2, 3. Belə çıxdı ki, Zərim müəllim cəmisi neçə addım atıb? 3 addım da. Düzdür. Yəni, durduğu yerdən indi gəlib çıxıb bura. Burada yox. İndi gəlib burada durub. Yəni, durduğu yerdən nə qədər dəyişib yerinə? Bax, durduğu yer söhbəti odur. Ona görə də nə edirəm? 6-dan çıxıram 3-ün. Qalır nə qədər? 3. Bu 3-ü neçə dəfə təkrarlayıb? 8 dəfə. Bax, bu dəfə təkrarlanması budur. 8-ə vururam 3-ə eləyir 24 addım. Axı, orada qalıq var. Baxın, qalıq yenə deyirəm. Əgər bundan azdırsa, üzərinə əlavə eləyirik və ya 6 qədər, yəni irəli addımların sayı qədər və ya sayından azdırsa, üzərinə əlavə eləyirik. Bəs sayından çox olandan eləyirik, durduğu yerdə söhbətində. Durduğu yerdə söhbətində, əgər deyək ki, qalıq 8 qalıbsa, 8 qalıbsa, qalıq, axı, mən irəli addımlarımın sayı 6-dır. Bəs onda mən qalığı necə tapacam? Geri addımları sayı qədər? Yox. Bax, belə tapırıq. Durduğu yerdə, bax, belədir. 1, qabağa getdim. 2, 3, 4, 5, 6. 6 addım deməli, mən qabağa getmişəm. Axı, burada 8-di, nə eləməliyəm? Qalanın geri getməliyəm. Bax, getdim geriyə. 2 addım, geri addım. Belə çıxır ki, durduğu yerdə nə qədər qabağa düşdü? 1, 2, 3, 4. 4. Deməli, mən qalıq nə gələcəkdim? 4 gələcəkdim. Bax, yenə fikir verin. Əgər biz geri addımlarında deyirəm ki, hə, buradan 6-sı irəlidir, 2-si geridir. Üstünə 2 gəlirdik də, düzdür. Ancaq durduğu yerdə söhbətində elə deyil. 6 addım irəli sayırsan, düzdür. Sonra demir, baxırsan ki, 8-dir. Sonrasını geri atmalıyam, axı, 6-sı irəlidir, sonrası geridir. Nə edirəm? 2-sini geri atıram. Bunlar getdi də, ücədə bur geriyəm. İndi mən harada durmuşam? Əvvəl buradaydım. İndi harada durmuşam? Burada.
Neçə addım qabağa ata bildim? 1, 2, 3, 4. Deməli, qalıqçım üzərinə nə gələcəkdim? 4 əlavə eləyəcəkdim. Sonra deyir ki, 4 gün işləyib, 1 gün dincələn işçi 4 gün işləyir. 4 gün işləyir. Düzdür? İşlədi. 1 gün dincəldi. Aha, dincəldi. Deyir ki, dincəldi. Cəmi 124 günə, hə, deyir 124 günə neçə gün işləmişdi? Deməli 124 günə neçə gün işləmişdi? Deməli mən hər gün 4 gün işləyirəm, 1 gün istirahət edirəm. Belə çıxır ki, neçə günlük vaxtım gedir? 5 günlük də, düzdür? Bəs bu 124-ün içində o 5-i neçə dəfə təkrar edirəm? Deyirəm 124-ü bölürəm 5-ə. 124-ü 5-ə böləndə elir nə qədər? 20 dəqiqə. 240 eləyir. Yox, 124-ü indi 5-ə bölə bilməyəcəm. 12-nin içində 5, 2 dəfə. 24-ün içində 5, 4 dəfə. Qalıq qalır 4-də, düzdür? Hə, qalıq qalır 4. Deməli, mənə əgər bunun işlədiyini soruşursa, deməli, nəyə edəcəm? Bu 24 dəfə təkrar olunub da o 4 gün. Nə edəcəm? 24-ü vuracam 4-ə və qalığı üzərinə gələcəm. Çünki özü gedərdi ona görə. Üzərinə qalığı əlavə eləyəcəm. Əgər dincəldiyim günlər soruşsa, bir gün dincəlməmişəm, 24 dəfə təkrar olunub. 24-ü vuracam 1-ə. Sonra belə bir məsələmiz var. Deyir ki, oxucu 120 səhifəlik bir kitabı oxumağa başlayır. 120 səhifəlik bir kitabdır. Səhifəlik. Aha. Deyir, o kitabı hər gün 12 səhifəsini 50 dəqiqə. Deməli, hər gün 12 səhifəsini. Deməli, mən o neçə günə bitirəcəm? 120-ni səhifəli. Hər gün 12-12 bitirəmsə, 12-yə böləm. Belə çıxır ki, 10 günə bitirəcəm. Düzdür? Aha, 10 günə. Deyir ki, bu 10 günə bitirən müddətdə bu 50 dəqiqə oxuyur. 50 dəqiqə oxuyur. 15 dəqiqə istirahət edir. 15 dəqiqə istirahət edir. Deməli, belə çıxır ki, bunun neçə dəqiqə vaxtı gedir? 50 üstünə 15 gələm, tapıram ki, 65 dəqiqə vaxtı gedir. Aha, əgər 65 dəqiqə vaxtı gedirsə, mən onu 10 günə vurub tapmalıyam, yoxsa necə? Bax, bir şey nəzərə alın. Deməli, bizim kitabımızı 10 günə qutaracaq, düzdür? 10 günə mən bu kitabı 10-cu gün 50 dəqiqəni oxuyacam, kitab bitdi. Çıxıb gedib başqa iş mi görəcəm də, düzdür? Laf orada 15 dəqiqə yox, 20 dəqiqə istirahat edin. Belə 1 saat, belə 3 saat. Yəni, onun nə dəxli? Əsas odur ki, 10-cu günə qədər, yəni axırıncı günə qədər bu adam 65 dəqiqə vaxt sərf eləyəcək. Ən axırıncı günü isə 50 dəqiqə vaxt sərf eləyəcək. Çünki kitab bitəcək. Da gedib 50 dəqiqədən sonra 15 dəqiqə istirahat eləyib yenə kitab oxumayacaq axı. Çünki kitab bitib. Ona görə biz belə məsələdə 10 gün yox, 9 günü, çünki həqiqətən də 9 günü hələ kitab bitməyib. Bu 50 dəqiqə oxuyur, 15 dəqiqə istirahat eləyir. 9 günü 65-ə vuracaq, çünki 9 günü həqiqətən 65 dəqiqə vaxt sərf eləyir. 9-5-im 45, 9-6-im 54, o da 4 yadda edir, nə 5-5-5, düzdür? Aha, 9 günə gedir, bunun 5-5-5 dəqiqəsi gedir. Bəs 10-cu gün, 10-cu gün axı 50 dəqiqəsini oxuyacaq, kitabı örtəcək. Ondan sonra nə qədər gedir, istirahat eləyir eləsən. Ona görə də üzərinə nə gələcək? 50 gələcək. O da eləyəcək nə qədər? 5, 3, 635 dəqiqə. 635 dəqiqəni də saada çevirəndə o da eləyəcək nə qədər? 10 saat 60-a böldükdə dəqiqəyə çevirəndə 35 dəqiqə.